Belə bir lampadır. Aha, yoruma gəldim. Aha. Bu həmin lampadır. Bu burdan əsrarı rus demiş, əsrarı deyil. Bu işıq verir də ekrana. Ha. Kinoni ötürür. Bu həmin lampadır. Neçə dənə lazım idi ki sənə? Bir Azərbaycanda yoxdur belə lampa. Azərbaycanda yoxdur, yox. Məsələn ki, bir dənə lampışa görə. Bir dənə lampışa görə qalıb. Bu hissələr hamısı işləyir o. Ha, işləyir, hamısı işləyir. Bir dənə o lampadan ötürü qalıb bu işıq. Açıl disko yazınızda. Albatta. Görürsün. Çakraborti. Ayama disko tanışır. Tararara. Ayama disko tanışır. Tararara. Onun avalinde var. O gaz orada okuyor. Jimmy, Jimmy, Jimmy. Hacca, hacca, hacca. Jimmy, Jimmy, Jimmy. Hacca, hacca, hacca. O mellim kereşi. Hakkı ve ezare